Bakoya qonaq gələnlərdən 40 nəfərdən çoxunun restoranda zəhərləndiyi iddia olunur. Ağstafa rayonundakı Şadlıq saraylarının birində toy mərasimi zamanı axşam saatlarında qonaqlar arasında halsızlıq, ürək bulanma və digər bu kimi əlamətlər özünü biruzə verməyə başlayıb. Artıq özünü pis hiss edən qonaqların sayı artdıqca rayon mərkəzi xəstəxanasına kütləvi müraciət qeydə alınıb. Təcili tibbi yardım avtomobilləri və xəstələrin yaxın qohumlarının vasitələri ilə zərər çəkənlər Ağstafa rayon mərkəzi xəstəxanasına yerləşdirilərək onlara ilkin tibbi yardım göstərilib. Müraciət edən 40-dan çox şəxsin hər birinə lazımi tibbi yardım göstərilib. Əsasən Ağstafa və Tovuz rayonlarından olan qonaqların çoxu orta yaş qrupuna aid olsa da, çərlərində az yaşlılar da olub. Toyda halı pisləşən daha bir neçə nəfər isə Qazax rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Bu səbəbdən toy məclisi də vaxtından tez yekunlaşdırılıb. Hadisəyə ilkin səbəb kimi ev şəraitində hazırlanan salatların tərkibində gedən dəyişkənliklər ehtimal edilir. Dərhal hadisə yerinə Ağstafa rayon polis şöbəsinin, Ağstafa rayon prokurorluğunun və Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları cəlb ediliblər. Şadlıq evində məclisdə qonaqların istifadə etdiyi zəhərlənmə ehtimalı verəcək qida vasitələrindən içkilərdən analiz üçün nümunələr götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir. Kamran Əskibaralı, Cabir Məmməd, Səs TV, Ağstafa.